kulağını. Kulak. Aferin Zeynep. Damla el çalar. Aferin. Bu uşaqlar eşitmə qüsurlu olublar. İndi gördüyünüz bir neçə mərhələdən sonra eşidiblər. Necə çətin mərhələlərdən ibarət müalicə prosesi olduğu görünür. Bir yaş bir aylıqda uşaq hiss elədik ki, eşitməsi zəifdir. Zəifdir yox, ümumiyyətlə yoxdur. Müraciət elədik Heydər Əli fonduna, sağ olsun, qəbul elədilər. Sonra Tural doktora çağırdılar bizi, getdik, əməliyyat elədilər, çox sağ olsunlar. Əməliyyat hardasa 4 ay, 5 ay olar. Çox gözəl, çox gözəl nəticəsi var. Heydər Əli fonduna öz minnətdarlığımızı bildiririk. Başda Mehriban xanım olmaqla çox təşəkkür edirik ki, bu necə deyim, uşaqlara kömək elədiyinə görə, bizə kömək elədiyinə görə bütün uşaqlar üçün adından təşəkkürümü bildirirəm. İndi danışmaq da ki, yavaş-yavaş düzəlir də inşallah. Uşağın danışması məsələsi sonuncu mərhələdir. Çünki uşaqda eşitmə problemi olduğundan söz elə eşitməyib. Ona görə danışmağı da bilmir. Hətta 3 ildir adını bilməyənlər var. Adın nədir? Tahir. Neçə yaşın var? 5. 5. Oysa o yaşım. Var. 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 Yeri gəlmişkən, Heydər Əliyev fondunun dəstəyi ilə eşitmə qüsurlu şəxslər üzərində növbəti koxlear implantasiya əməliyyatları başa çatıb. Anadan gəlmə və qazanılmış eşitmə qüsuru olan bu şəxslər əksəriyyəti uşaqlar olmaqla müxtəlif yaş kateqoriyalarındadır. Son layihədə 90-a yaxın eşitmə qüsurlu xəstələr əməliyyat olunub. Bu xəstələr seçilməsində iki cür xəstələr var. Eşitmə qüsuru olan xəstələr, bir anadan gəlmə və sonradan qazanılma. Anadan gəlmə eşitmə qüsuru olan xəstələrə biz bu layihədə 5 yaşına qədər xəstələri seçdik. Sonradan eşitmə qüsuru, qazanılmış eşitmə qüsuru olan xəstələrə danışması normal olan xəstələri seçdik. Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə həyata keçirilən layihə çərçivəsində ilkin olaraq eşitmə qüsuru olan şəxslərin pulsuz müayinələri təşkil edilir. Daha sonra təyinatı olan şəxslər əməliyyata cəlb edilir. Biz 3 yaşında nevropatoloq aparmışdıq. Orada dedilər ki, bəs bu uşaqda zəifliyi ola bilər. Ondan sonra aparata saldırdıq. Əvvəl eşitmə obrisi aparatlarından çox zəif idi. Yəni çağıranda reaksiya elə güclü vermirdi, amma əməliyyatdan sonra şükür Allaha yaxşıdır. Yəni eşitmə yaxşı, cavab çağırırsan cavab verir, yəni eşidir belə. Orada bildik ki, bu 4-cü dərəcədə eşitmə zəifliyi var. Ondan sonra obrisi aparatlardan qoyuldu qulağına və Heydər Əliyev fonduna məktub yazdıq. Çox sağ olsunlar, bizə cavab yazdılar və getdik əməliyyat üçün qeydiyyat aldılar. 2020-ci il avqustun 29-da əməliyyata çağırdılar və o gündə əməliyyat olundu. Görünür ki, Heydər Əliyev fonduna müraciət edənə qədər valideynlər müxtəlif aparatlardan istifadə edərək uşaqların eşitmə qüsurunu aradan qaldırmağa çalışıblar. Amma bu alınmayıb. Effekt uğursuz olub. Deməli, Heydər Əliyev fondunun dəstəyi ilə koxlear implant tətbiqi xüsusi bir qurğudur. Baxaq görək bu qurğuların xüsusiliyinə. Koxlear implantasiya dediyimiz bir əməliyyat, bu digər adına bionik qulaqdır. Bunun iki parçası var, daxili və xarici parçası. Daxili parçasını biz əməliyyatla daxili qulağa ilbizə yerləşdiririk. Daha sonra xarici parçası, xəstə sağaldıqdan sonra xarici parçası yerləşdirilir və bu cihaz xaricdən gələn səs dalğalarını elektrik impulsuna çevirək birbaşa siniri qıcıqlandırır və eşitmə qüsuru olan xəstələr artıq eşitməyə və müəyyən əməliyyatdan sonra reabilitasiya keçdikdən sonra da danışmağa başlayırlar. Yer gəlmişkən, mütəxəssislər anadan gəlmə eşitmə qüsurlu şəxslərdə əməliyyatın erkən yaşlarda aparılmasını daha səmərəli olduğunu qeyd edirlər. Əvvəldə də nümayiş etdirərək qeyd etdi ki, cərrahi əməliyyatdan sonra implant qurğunun səslərinin hər uşağa görə tənzimlənməsi olur. Mən deyirəm, sən deyirsən. Bir. Mən deyim sonra. Bir. Bir. Beş. Da. Beş. Da. A. A. O. U. U. A. Bax kimi.
Bak şu an kırmadı. Azdı. Daha sonraki mərhələ eşitmə qüsuru olanların danışıq, ünsiyyət bacarıqlarını inkişaf etdirməkdir. Məsələn, üçəm olan bu qızlardan biri koxlear implantasiyadan sonra danışıq, sözlərin tələffüzü mərhələsindədir. Gözünü taxa, göz, gözünü göz, gözü taxa, göz. Aferin sənə, tax, tax, ay sağ. Burun hanı, burun, burun. Aferin, tax burunu. Burun. Ay sağ ol. Ağzı hanı, ağzı. Ağzı. Ağzı hanı? Ağzı. Aferin sənə, ağzı. Damla bu kimdir? Nənə. Aferin sənə. Damla bu kimdir? Baba. Baba. Aferin sənə. Hüseyin, neçə yaşın var? 5. Aferin sənə. Hüseyin, hay, gözünüzü göz. Göz, göstər. Göz, göstər. Göz. Aferin. Ve Tahirə. Göz. Aferin. Xatırlatma üçün deyək ki, Heydər Əliyev Fondu koxlear implantasiya proqramını 2015-ci ildə həyata keçirib. Sonrakı dövrdə fondun dəstəyi ilə koxlear implantasiya əməliyyatları davam etdirilib. Bugünədək fondun proqramı çərçivəsində ölkə üzrə 200-dən çox şəxs koxlear implantasiya əməliyyatına cəlb olunub.